İşığa həsrət qalanlara nur verir, dünya işığı bəxş edirdi. Zərifə Əliyeva seçdiyi sənətin fədaisi idi. O Azərbaycan oftalmologiya elmini Azərbaycanın kənarlarından tanıtdı və hörmət qazandırdı. Zərifə xanımdan çox demək olar, ancaq Zərifə xanım o şəxsiyyətdir ki, nə qədər də biz onun fəaliyyətindən, onun qoyduğu elmi irsdən danışsaq da, yenə də biz hamısını əhatə eləyə bilməyəsiyik. Zərifə Əliyeva uğurlu fəaliyyəti ilə adını 20-ci əsrin görkəmli alimlərinin sırasına yazmağa nail olub. Biz Türk Oftalmoloji Derneği olaraq Zərifə Hanımın akademisi ilə uzun süredir bərabər çalışıyoruz. Kendisi bilim camiasına və oftalmoloji biliminə büyük katkıları olmuş bir akademik insan olaraq hem Türk hem Azerbaycan göz hekimlerine öncülük etmiştir. Azərbaycan xalqının böyük qızı, məşhur oftalmoloq, akademik Zərifə Əliyevanın yubiley mərasiminə dəvət olunduğuma görə səmimi qəlbdən təşəkkürümü bildirirəm. Mən onun mühazirələrini dinləyirdim. Bizim birgə yazdığımız monografiyalarımız var. Bu insan mənim həyatımda öz izini qoyub. Mən Zərifə xanımın mənə və oftalmoloqlara etdiyi qatqısından dolayı çox xoşbəxtəm. O çox ağıllı qadın, böyük alim, gözəl həkim və pedagog idi. Nə yaxşı ki, bu dünyada belə gözəl insan yaşayıb. Həkimlikdən akademikliyə yüksələn Zərifə Əliyeva oftalmologiyanın inkişafına böyük töhfə verib. Görkəmli alimin 100 illiyi ilə bağlı təşkil olunan konsert proqramında Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva iştirak edir. Heydər Əliyev fondunun təşkilatçılığı ilə hazırlanan konsert akademik Zərifə Əliyeva haqqında filmin nümayişi ilə başladı. Zərifə xanımı xatırlamaq üçün, bəlkə mənim üçün bu daha da təsirlidir. Çünki Zərifə xanım mənim həyat yoldaşımdır. Və bəlkə də mənim qədər onu tanıyan, mənim qədər onu hiss edən adam olmayıbdır. Sonra isə səhnə əfsanəvi Dan Ulduzu instrumental ansamblının ixtiyarına verildi. Dan Ulduzu instrumental ansamblının yaradıcısı Gülarə Əliyevanın Şüştər muğamı əsasında yazdığı Şüştər rapsodiyası səsləndirildi. Konsertdə həmçinin ansamblın repertuarından sevilən mahnılar ifa olundu. Konsertin proqramına Elza İbrahimova, Emin Sabitoğlu, Rəngiz Babayeva, İbrahim Topçubaşov, Oktay Kazimi, Sevil Əliyeva və Tofiq Əhmədovun əsərləri daxil idi. Zalda quraşdırılan ekranlarda akademik Zərifə Əliyeva haqqında Dan Ulduz ansamblının çıxışlarını ötən illərin və müasir dövrün Azərbaycanını əks etdirən kadrlar yayımlandı. Konsert bəstəkar Emin Sabitoğlunun Nə Gözəl də Azərbaycan mahnısının bütün müğənnilər tərəfindən birgə ifa olunması ilə yekunlaşdı.